Prezident İlham Əliyev Azərbaycan ordusunun yaranmasının 100 illiyi münasibətilə və Azərbaycanın ərazi bütövlüyünün qorunub saxlanılmasında xüsusi xidmətlərinə, qarşılarında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqləndiklərinə görə Müdafiə Nazirliyinin hərbi qulluqçularını təltif edib. Sərəncama əsasən General Polkovnik Zakir Həsənov Əskəroğlu, General Polkovnik Nəcməddin Sadıqov Hüseynoğlu və General Leytenant Kərəm Mustafayev Nərmanoğlu 1-ci dərəcəli rəşadət ordeni ilə təltif olunublar. Ölkə başçısı hər üç hərbi qulluqçunu qəbul edərək mükafatlarını təqdim edib. Təbrik edirəm. Sağ ol, Azərbaycan Respublikasına xidmət edirəm. General Leytenant Kərəm Mustafayev, təltif üçün təqdim olunur. Sağ olun. Azərbaycan istiqamətində edirəm.